Salam, biz bugün suyun zodluğunu yoxlayacağıq. Suyun tərkibində olan kalsium və maqneziyum iyonlarının verdiyi zodluğu yoxlamaq üçün biz öz təcrübəmizə başlayırıq. İştirak edirlər mən Elnur, Yaşar və Yunis. Yunis bir neçə təcrübədən sonra bir balaca yorulubdu, amma onun əvəzində biz bəzi şeyləri köməkliyə edəcəyik. Yaxşı. Deməli, bunun üçün bizə lazım olacaqdı 100 ml krandan gələn su, amonyaklı bufer məhlulu lazım olacaq, Trilon B lazım olacaqdı və göyrəkdə xrom, tünd göy spirtdə xromun tünd göy xrom spirtdə məhlulu. Xrom tünd göy spirtdə məhlulu əlavə olunacaq. Adı belədir. Tamam, başlayırıq. Bunun üçün amonyaklı bufer məhlulundan 100 ml üstüne 5 ml amonyaklı məhlul əlavə edirik. Bunu Yunis əlavə edəcək. Buyur. Ha, tamam, Yunis biraz yorulub. Aferin. Tamam. 10 üzerine 5 damcı xrom tünd göy spirtdə məhlulu. Bir, çıx, iki, Yunus say sen, üç, aha, aferin, 5 milli əlavə elədi və indi 10 milli, 10 milli Trilon B məhlulundan götürürük. Ve Yunus sen bunu balaca balaca damızdıra damızdıra, ben de onu karıştıralım. Arada bunun rengi değişse sen saklayacaksın. Bəli. Ben sen sakla diyen de saklayarsan. Göy rengi olsa sakla. Yavaş yavaş. Aferin. Aferin. Bənövşəydi. Biraz da əlavə elə. Göy oldu yoksa Yunus? Ha, indi oldu. Oldu. Sakla. Demek orada ne kadar kaldı? 2 mililitr qaldı. Deməli biz işlətdik 8 mililitr. Deməli bizim suyumuzun zodluğu 0,3 ekvivalent miligram bölünsün litrdir. Demək təcrübəmiz sona çatdı. Bəs siz suyun zodluğunu necə hesablayırsınız? Onu yazın. Kommentlərə fikirlərinizi deyin. İştirak edirlər. Mən Elnur. Yaşar. Yaşar. Yunus. Yunus. Aferin.